niye biz Cabir'le musiqi haqda danışmayaq? Genetik olarak bu mende var. Seni haraylaram söyle. Minnettarlığımı bildirirəm ki, öz bəstələrinin sırasında mənim də nəzərə alıb. Dalğalandıqca İçdi Azərbaycanda, tenorlar üçün mahnı yazan yox. Azərbaycan Sağ ol cavabı, birinci sözüm oldu. Bu sözü mənə dedizdirdi, musiqi dedizdirdi. Dünyanın ən doğma yeri Azərbaycan Düşünmədən də dedim ki, bu mahnını biz mütləq ərsəyə gətirdik. Gözün aydın qayıtdıq Şuşa Adam elə düşünür ki, bu mahnı nə vaxtsa bəlkə 30-40 il bundan qabaq kimsə ifa etdi. Vəfa edib əhdimizə qovuşduq sənə. Mirzəyi var, gəlinin bəy girişi, vağzalı var gelişi. Cabiri də var. Cabiri var. Söhbət musiqidən gedir. Şənbə günü saat 23:15-də Xəzərdə.